indi size təqdim edeceğimiz müsahibe bir daha təsdiq edir ki, qazilərimizin adından sui istifadə edənlər var. Məhəmməd Əli Hacıyev, yəqin yaxşı xatırlayırsınız. Müxtəlif skandallarda adı keçən, bir müddət əvvəl özünə od vurub yandırmağa cəhd göstərən, əlil yoldaşları tərəfindən amansızlıqla döyülən bu şəxs xəstəxanada indi müalicə alır. Biz onunla elə xəstəxanada görüşdük. Düşünürəm ki, hər bir tamaşaçı xüsusilə hüquq mühafizə orqanları üçün maraqlı məlumatlar verdi. Mən səni Binəqədidə əlillərlə polis əməkdaşları və sokar əməkdaşları arasında olan qarşı durmada görmüşdüm. Bu işleri kim təşkil etmişdi ki, özünü Qarabağ əlli kimi təqdim edənlər və həqiqətən Qarabağ əlli olanlar da var idi onların içərisində, qanunsuz ev tikintisinə himayədarlıq edirdilər? Bilirsən, orucu malik deyilən var. O metif lazım onun mavinidir. O geldi mənim xəstəliklərimdən istifadə edərək sorular mən başa düşürdüm ki, mən haradasa hissənəndə səbirləşəndə özüm durmuram. Onlar onlardan istifadə edirdi. Götdü mən apardı Orucov Malikin yanına. Deməli, məni özlərinlə bərabər orada bunu belələ, bunu helələ. Nə bilim, Əhməddə bir dükan boşalmalıdır, əllərlə yığılıb ora getməlisən. Ondan sonra Şərq Bazarında bir falan şey var, dükan boşalmalıdır, oradan sana çox da apel verəcəksən, o pişdirdə olursan, oradan çıxıysan. Ondan sonra nə bilim, o qədər müxtəlif yerlərə əllərlə məni göndərirdilər. Baxırdım ki, mənim də həm şəkərim, həm təzikim, həm əsəblərim yerində deyil. Hissənəndə özümdən asılı olmayan söhüşlər söyləyəm. Sudurda keçirib özümdən gedirəm nə halda olduğumu bilmirəm. Vəziyyətim yəni, özümdən bağlı dəyişilir. Mən bunlardan dedim, mənim yanıma gəlməyin. Mən sizdən aralaşdım. O lazım əl çəkmədi ki, Malik deyir, mən də deyirəm, Gürcüstandan killer gətirib sən attıracaq, sən bizdən ayrılma. Kişi deyirəm, mənim nəyim attıracaq, mən xəstə adamam. Mənə nətər eləyirsiniz, neyini eləyirsiniz, məndən aralıdırım. Həsə bunlardan aralaşdım, bir neçə dəfə mənə zəng elədilər ki, uşaqlar oturub burada, dur gəl, sən uşaqlara söhüş söhmüsən. Deyirəm, kişi mənim, bana kimsə nəsə deyər söhərəm. Mən keşkimə söyləmişəm, sizdən də aralaşmışam, aralı duram məndən. Məhməd Əli, sən deyirsən, bu səni vadar edirlər, təhrik edirlər. Buna görə bunun qarşılığında onlardan pul şəklində, mülk şəklində, əmlak şəklində nəsə almışsanmı? Elə bir bax, harasa gedəndə 50 manat, 100 manat, uşaqların hamısına paylayəndə bizim də cibimiz 50 manat, 100 manat qoyurdular. O... Binəqədidəki hadisələrə görə pul aldınız? Yox, orada pul verməmişdilər. Orada dedilər, bir nəfərin evi var, ona köməkdarlıq eləyən əlildi. O evin çizimir orada, binə gəldi. Sonra sənin kadrların var, insanların əmlakını əlindən alırlar, əlillər, sən də orada iştirak edirsən. Bax, belə hallar olubmu və harada baş verib bu hadisələr? Göndərirlər, hə, olub, bax, Əhmədliyə göndəriblər. Çağırırlar, bax, getmədən də görsən mənə günə qoydular. Elə bir 9-da deyirlərsə, gələk 8-də gedir orada orası. Getmirsən Əhmədliyə, orada özləri kimlə nə alır, nə verir, nə inir. Əllər ora töküləndə, biz mən də onların içində tökürlər ora. Moskva Ünvermağında bir əlinin mağazasının əlindən alınmasına cəhd olub. Siz orada iştirak eləmişsiniz? Mənim də ora malik göndərmişdi. Hətta demişdi, şillərlə vur, söy. Ha, çox yerlərə, yadımdan çox yerlərə göndərmək. Qanunsuz ev tikintisi ilə bağlı himayədarlıq məsələsində haralarda iştirak eləmişsiniz? Mən qanunsuz ev tikintisi ilə bağlı mən o çox yerlərə getməmişəm. Amma bir dənə o Biləcərdə bir yerlər orada bir nəfər ev tikiləcək, maddələr orada köməklə. Başqa qanunsuz yerlərdə mən elə yerlərdə iştirak eləməmişəm. Qulubi bəlkə də mənim taldan aparıqlar qayıb çıxış gəlmişəm. Əsas onların özləri çox yerə gedirdi, mən çox getmişəm. Sosial şəbəkələrdə məlumat yayılıb ki, sən meyvə satmaqla dolanırsan, amma məndə olan məlumata görə Biləcəri qəsəbəsində Kəlbəcər kafesi də sənə məxsusdur və bir müddət əvvəl orada karantin rejimi qaydalarının pozulmasına görə bir əməliyyat keçirilmişdi. O pişdildə yaşayırıq.
Elə o vaxtı biz 5-6 qardaşıq ilə hamımız orada yığışdı oranı. Köməklə hamımız düzəltdik. Elə həmimiz evimiz kimi istifadə edirik. Obşteldə, su idarəsinin obşteldə yaşayırıq. Üstündən yağın yağış içəri damır. Həm orada ev kimi istifadə edirdik. Həm də karantin olmayanda da belə çayxana kimi uşaqlar çay zat da verirdi. Birdən də ev kimi istəyəndə gəlib girirdilər içəri ki, işlədirsiniz. Deyirdik ki, özümüzdür, amma qeyri qıraqdan da 5 nəfər, 3 nəfər dost tanış da gəlib. Qıraq açıq şəkildə otururdular. Bax, belə eləsən deyək, güclü şəkildə deyək, belə olsun, yox. Səni bu qanunsuz əməllərə vadar eləyən o malik, digərləri, onlarla bağlı hüquq mühafizə orqanlarına müraciət eləmək fikrin varmı? Əlbəttə var, eləmişəm. Çünki məni orada o meşədə heylə döydürdülər. Mən vəkil tutdular. Elə şeylər var, yadımdan çıxdı, şübhədən çıxdı vəkillər. Onu qeyd elədi. Məhəmmədəli Hacıyevin danışdıqları onun da vəziyyətini yaxşılaşdıra bilər. Mən burada onun tibbi halını nəzərdə tutmuram. Səmimiyyət adamı yüngülləşdirir. Elə vəziyyətini də.